sürətlə sürürlər. Bəziləri əsas o gənclərdir. Yeni Günəşli Sulxay Noçiyev küçəsi ərazidə 2 məktəb, məscid, dövlət qurumları, yaşayış binaları var. Piyada keçid olmasına baxmayaraq avtomobillər çox sürətlə keçirlər buradan və bu da dəfələrlə ərazidə piyada vurmalara səbəb olur. Təhlükəlidir, təhlükəli olmağına. Yəni uşağımı, nəvəmi götürməyə gedirəm. Yəni onu gözdən qazmamağa çalışıram ki, yəni maşındır, gediş gəlişdir. Bir də görürsən sürətlə sürürlər. Biz böyüklükdə adama saxlamırlar. Yəni keçdiyimiz yerdə az qalır ki, adamın üstünə gəlsin maşın. Bu dərəcədə. Yol hərəkətinin qaydalarını bu sürücülər eləmir də, baxmır. Ona görə də bu fəlakətlər olurdu. Piyada xətti var, amma hadisə baş verir. Hadisə baş verir, genel sürücülər bunu diqqətli olmalıdır. Bəli, sürücülər də var, bəziləri əsas o gənclərdir. Görürsən, həddindən artıq onlarda qanunlara əməl eləmirlər. Qayda qanunlara əməl edilsə yaxşı olar. Gözləyən də var, gözləməyən də var. Özü var da məsuliyyətli var, məsuliyyətsiz var. Ərazidə piyada zolağı olduğunu göstərən yolun hər iki tərəfində nişan var, işarə var. Amma bir məqamı qeyd edim ki, yolun bir tərəfində həmin o nişanlı işarələrin qarşısını park edilmiş avtomobillər, digər tərəfdə isə ağacların iri budaqları kəsir və bu da sürücülərin həmin işarələri görməsini məhdudlaşdırır. Çox təhlükəlidir, yəni həddindən artıq. Çünki risk insandır, çıxır və yaxud avtobus saxlayır, avtobusdan sonra çıxır. Bir sürücü kimi deyirəm, yəni bu barədə bir tədbir görsələr məncə yaxşı olar. Yəni o işarəni əvvəldən görmürsünüz də? Xeyr, elə olur ki, ağacın arxasında qalır, elə olur ki, məsələn, marketin girişi və yaxud maşın saxlayır qabağında. İnsan da uşaqla keçir, riski keçir, görə bilmirsə. Məsəl üçün, mən görürəm, görməyən sürücülər var, onunla bağlı tədbir görsələr məncə yaxşı olar. Görsənməlidir, heç olmasa bir 20 metrdə görsənməlidir, heç olmasa. Hal-hazırda ora quraşdırılan nişan məlumat verici nişandır. O nişan məhz piyada keçidinin yanında yerləşdirilir. O sadəcə məlumat verən nişandır. Amma ehtiyac varsa, zərurət varsa, həmin piyada keçidinə 100-150 metr qalmış əlavə bir piyada keçidi nişanı da yerləşdirilə bilər. Bu 1.20 nişanıdır, xəbərdar edici nişandır, qırmızı haşiyəli üçbucaq nişandır. O da ora yerləşdirilə bilər. Daha sonra, əgər nişanlar görünmürsə, o nişanların qarşısını ağacların budağı və yaxud da ki, kollar kəsirsə, bu zaman yenə də yol patrul xidməti əməkdaşları müvafiq qurumlara xəbər verməlidirlər və Bakı şəhərinin kommunal xidmətləri nişanın qarşısını kəsən həmin o budaqları budamalıdırlar. Piyadaların yolu rahat və təhlükəli şəkildə keçmələri üçün müvafiq olaraq yol nişanları və nişanlanma xəttləri mövcuddur. Sürücülər piyada keçidinə yaxınlaşanda sürəti azaltmalı və piyadalara yol verməlidirlər. Piyadalar da öz növbəsində diqqətli olmalı və qaydalara biganə yanaşmamalıdırlar. Məsələ ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə ünvanladığımız sorğuya cavab ala bilmədik.